Salam, hər vaxtınız xeyir. Gözəl pastevi izləyiciləri, əziz Azərbaycan xalqı. Bu günləri ayın 28-ci mart 2021-ci il. Mən bu günə nə bir şeyə toxunacağım. Nə bir siyasətdən, nə bir hakimiyyətdən, qətiyyən olan haqqında danışmaq istəmirəm bu günləri. Bu günləri şəxsən mənim. Mən əminəm ki, və siz izləyicilərin bir çoxlarının sevdiyi, mən həmişə şovbizni yıxıb sürmüşəm. Həmişə də haqsızlığı görüb demişəm həmişə. Amma bu günlərimə tam əksinə, hamımızın səsinə heyran olduğumuz, doğrudan da hörmət elədiyimiz bu günləri ayın 28-i səhv eləmirəmsə bu gündür. Azərbaycan xalq artisti Nasperi Dostalyevanın oğlunun 7-sidir. Mən bu günləri YouTube-da elə bir video rast gəldim. İnanın, mən çox kövrək adamam da bir baladan. Ham bilir ki, mən artıq İlyanımda uşaqlarımı görmürəm. Bir 4 aydır səslərini eşitmirəm də. Bu video mənim əlimə düşdü. Mən buradan Nasperi Dostalyeva, xanım Nasperi Dostalyevaya səbir diləyirəm. Allah oğluna qəni-qəni rəhmət eləsin. Eləcə də bütün şəhid analarına Allah səbir versin. Torpaqların nurundan da olsun. Onların sayəsində biz erməni faşizmindən torpaqlarımızı aldıq. Şuşamız özümüzə qayıtdı. Quranımız Şuşaya Ağdam məscidinə getdi. Mən edirsə bir Nasperi Dostalyevanın bir 2 dəqiqəli şəxsi özünün Instagramından və bu YouTube-da paylanıb. Allah rəhmət versin Nasperi xan. Allah sizə səbir versin. Eləcə də bütün şəhid analarına, eləcə də bütün dünyadan balalarını itirən analara səbir versin. İzləyim bir dənə izləyicilər bunu. Mən doğrudan da tutuldum. Belə bir çox maraqlı şey paylaşır. Mən pis oldum. Bir onu deyə bilərəm, Allah Taala heç bir valideynə ilk öncə övlad dünyadan keçirməyini göstərməsin. Allah Taala valideynin sağ ola-ola balasını dəfn eləməyi o böyük bir dərddir. O böyük, hər bir atanı istəyər ki, balasının çiğnində geçsin. Mən il yarımdır uşaqlarımı görmürəm. Allah Taala qəribdə yaşayan dünya, qəribdə yaşayan bütün Azərbaycanlarımızı istəyir köhnə postsovet dövründə, istəyir Avropada,
balaları Azərbaycanda olub özləri vətənindən didərgən düşən Azərbaycanlıları, cinsiyyətindən asılı olmayaraq kişiləri, xanımları canlarına dəyməsin, sağ salamat gəlib balalarını və balaları sağ salamat analarını, atalarını yolunu gözlər, gəlib bir-birlərinə qovuşsunlar. Allah Taala o adamın evini yıxsın ki, balanı atadan, balanı anadan ayırır. Mən bir daha buradan Azərbaycan xalq artisti, xanım Nasibəli Dostaliyeva başsağlığı verirəm. Oğlunun torpağı nurla dolsun və cəmi valideynlərə, cəmi analara, şəhidlərimizin analarına səbir diləyirəm. Onların balaları ən xoşbəxt zirvədədirlər. Allah Taala səbir eləsin. Sağ olun, əziz izləyicilər.